Salam izləyicilər, kanalıma xoş gəlmisiniz. Bugünkü videomda sizlərə hazırlanması çox tez başa gələn, çox dadlı, ləzzətli, yumşaq tort resepti bölüşürəm. Deməli, bunun üçün qabda 6 ədəd yumurta götürmüşəm. Üzərinə yarım çay qaşıq duz tökürəm. Və 200 ml stəkandan elə bir stəkandan 2 barmaq aşağı şəkər tozu əlavə edirəm. Qramla desək, elə bir 170 qram şəkər tozu əlavə elədim bura. Və bunları mikserlə köpürüb ağarana qədər qarışdırıram. Deməli, ardından bura 40 qram duru yağ əlavə edirəm. 40 qram süd əlavə edirəm. Elə bir xörək qaşığı ilə 5-6 xörək qaşığı eləyir. Üzərinə 1 stəkan dolu un əlavə edirəm. Yarım çay qaşığı qabartma tozu tökürəm. Və bunları ələkdən belə keçirdərək, qarışdıraraq biskvit xəmirimizi hazırlayırıq. Bu prosesi əslində yavaş-yavaş eləmək lazımdır. Yəni, yavaş-yavaş qarışdırmaq lazımdır ki, biskvitin xəmiri yapıqmasın, yəni tez çökməsin. Sadəcə mən burada videonun sıxıcı olmaması üçün tez-tez göstərirəm. Biskvit üçün götürdüyüm qəlibin diametri 22 cm-dir. Və gördüyünüz kimi altına belə alüminium folqa sərmişəm mən. Və bunun içərisini kərə yağı ilə hər tərəfini, kənarlarını, içərisini yağlayırıq ki, biskvit burada pişəndə rahatlıqla çıxsın, yapışmasın. Hazırladığım biskvitin xəmirini də bura tökürəm. Və qoyuram 180 dərəcədə 25-30 dəqiqə pişsin. Keçirəm mən də kremi hazırlamağa. Krem üçün 150 qram yumşaq kərə yağı götürmüşəm mən. Bunu mikserlə ağarana qədər, yumşalana qədər qarışdırırıq. Və üzərinə bir banka bişmiş qatlaşdırılmış süd tökürəm. Mikserlə bunları da yaxşı-yaxşı bir-birinə qarışdırırıq. Biskvitim də artıq bişib hazırdır. Və biskviti ortadan 2 yerə bölürəm. Keçirəm artıq ən maraqlı hissəyə, tortu hazırlamağa. Deməli, tortun elə bir biskvitin altına biraz krem sürtürəm ki, mən tortu burada hazırlayanda biskvit qaçmasın. Və tortun kreminin bir hissəsini bura əlavə edirəm. Hər tərəfinə bunu yayandan sonra ikinci biskviti də üzərinə yerləşdirirəm. İkinci biskviti də qalan kremi hər tərəfinə sürtərək belə hamar halına gətirirəm. Tortun hər tərəfini tam hamarlaşdırandan sonra qoyuram soyuducuda. Təxminən bir 45 dəqiqə, 1 saat qalsın ki, üzəri bərkisin və biz bura şokoladı tökəndə tam üzərində qalsın. Tort biraz özünü tutub bərkiyəndən sonra ayrıca bir qabda elə bir 120 qram şokolad əritmişdim və bura 40 qram da kərə yağı qatmışdım ki, şokolad biraz duru halda olsun. Və bunu gördüyünüz kimi tortun üzərinə hər tərəfinə belə yayıram. Və kənarlarına 60 qram qoz ləpəsi götürmüşdüm. Bunu xırda-xırda doğramışam. Və bunu gördüyünüz kimi tortun kənarlarına belə əlimlə səpib yerləşdirirəm. Tortun üzərini, kənarlarını bəzəməyə artıq tamamilə sizin zövqünüzə bağlıdır. İstədiyiniz kimi bəzəyə bilərsiniz. Mən gördüyünüz kimi belə bir sadə bəzək verdim. Tortu burada mən heç gözlətmədim. Elə hazırlayan kimi də gördüyünüz kimi belə kəsirəm. Yumşaqlığı göz qabağındadır. Yəni gözlətilmədən də çayla içə bilərsiniz. Yəni gördüyünüz kimi çox yumşaq bir gözəl tortdur. Dadı həqiqətən çox dadlıdır. Mütləq siz də hazırlayın, çayla nuş eləyin. Sağ olun, salamat qalın.